Təəssüf ki, sosial şəbəkələrdə yayılan görüntülər törədilən qanunsuz hərəkətlərin digər tərəflərini əks etdirmir. Qəsdən məqsədli olaraq polis əməkdaşının qadınlardan birinə qarşı xüsusi vasitədən istifadə etməsini göstərirlər. Polis əməkdaşı emosiyaya qapılaraq qadına qarşı ciddi qəbahətə yol verib və bunu qəbul edirik. Bununla bağlı müvafiq araşdırma aparılır, onun əməlinə hüquqi qiymət veriləcək. Bunu Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin şöbə rəisi polis polkovnik leytenantı Elşad Hacıyev bildirib. Orada da aşkar görünür ki, polis əməkdaşları qadınlara qarşı yüksək təmkin və intizam nümayiş etdiriblər. Dəfələrlə olub ki, polis əməkdaşları Azərbaycan qadınına yaraşmayan hüquqa zidd hərəkətlərə məruz qalsa da, həmin qadınlara qarşı hər hansı xüsusi vasitə tətbiq edilməyib, yaxud cəza verilməsi ilə bağlı məsələ qaldırılmayıb deyə o əlavə edib. 1980-ci illərin sonlarında Ermənistandan azərbaycanlıların qovulması ən böyük səhv addım olub. Bunu Ermənistan başnaziri Nikol Paşinyanın lideri olduğu Mülki Müqavilə Partiyasının fəalları ilə Dilcanda keçirilən toplantıda parlamentin deputatı Qurgen Arsenyan deyib. Azərbaycanlılar Ermənistanda qalıb yaşamalı idilər. Belə olsaydı milli münaqişə də olmazdı deyə Arsenyan qeyd edib. Toplantıda Rusiya da tənqidlərdən kənarda qalmayıb, belə ki Maria Karapetyan da hakimiyyəti radikal addımlar atmağa, Rusiyadan imtina etməyə çağırıb. İstanbul polisinin kiber cinayətkarlıqla mübarizə idarəsi TikTok sosial şəbəkəsi vasitəsilə çirkli pulları yumaqda ittiham edilən qruplaşmaya qarşı əməliyyat keçirib. 1,2 milyard lirəlik çirkli pulların yuyulması ilə bağlı keçirilən əməliyyat nəticəsində TikTok fenomenlərində daxil olduğu 120 nəfər saxlanılıb. Nəşr bildirir ki, saxlanılan şəxslər oğurladığı kredit kartları və razılaşdıqları şəxslərin kartlarından ödənişlər etməklə fırıldaqçılıq edib. Kiber polis əməliyyat çərçivəsində 215 şübhəlini müəyyən edib və 37 rayonda əməliyyat təşkil edilib.